Salam. Bu dərsimizdə Səfəvi dövlətinin 18-ci əsrin birinci yarısındakı sosial, iqtisadi, siyasi vəziyyəti haqqında danışacağım. Bu bəhs edilən dövrdə, yəni 18-ci əsrin 17-ci əsrin sonu, 18-ci əsrin əvvəllərində Səfəvilər dövləti dərin iqtisadi, siyasi böhran keçirirdi və bu böhranın bir neçə səbəbləri vardı. Gəlin həmin o səbəblərə toxunaq və həmin o səbəblər sonda nəyə gətirib çıxaracaq bu haqda məsələlərə baxaq. Deməli, tənəzzül qeyd etmişik. Tənəzzülün həm daxili, həm xarici səbəbləri vardı. Daxili səbəblərə baxaq. Pul böhranı baş vermişdi Səfəvilər dövlətində bu dövrdə. Pul böhranı nə idi? Çünki deməli, Səfəvilər ərazisində metallar xaricdən gətirilirdi və qiymətli metalların azlığından dövriyyəyə qəlb pullar daxil olurdu. Qəlb pullar nə deməkdir? Qəlb pullar, yəni saxta pullar. Saxta pullar daxil olurdu və bu da əmtəə münasibətlərinin pozulmasına, maliyyə sahəsində də hərc-mərcliyə gətirib çıxarırdı. İkinci səbəb kimi şəhər iqtisadiyyatının tənəzzülü qeyd etmişik. Şəhər iqtisadiyyatının tənəzzülündə deməli, tənəzzül nəticəsində, daha doğrusu, yəni şəhərlilərin kütləvi şəkildə tərk etməsi, bu da gətirirdi iqtisadi tənəzzülə çıxarırdı və nəticədə öz gəlirlərinin azlığından narahat olan feodallar vergiləri bir neçə qat artırmağa məcbur olurdular. Bu da tənəzzülü daha da qaçılmaz edirdi. Sonra daxili səbəblərdən növbəti dövlət idarəçiliyindəki böhran. Dövlət idarəçiliyindəki böhranın əsas səbəbi idarə aparatında olan rüşvətxorluq, korrupsiya. Bu da təbii ki, gətirirdi dövlətin tənəzzülünü daha da dərinləşdirirdi. Bu qeyd etdiklərimiz daxili səbəblər oldu. Daxili səbəblər oldu bunlar. Xarici səbəblərə baxaq. Xarici səbəblərdə deməli, İpək yolunun əhəmiyyətini itirməsi. Çünki bu nə deməkdir? Hindistana dəniz yolunun kəşfi nəticəsində bildiyimiz kimi 1498-ci ildə Vasco da Gama tərəfindən Hindistana dəniz yolu kəşf olunur və bu kəşfin nəticəsində Böyük İpək yolu öz əhəmiyyətini itirir. Böyük İpək yolu öz əhəmiyyətini itirir və Avropada yüksək keyfiyyətli və ucuz başa gələn manufakturalara tələbatın artması Səfəvi dövlətinə məxsus olan sənətkarlıq məhsullarına tələbatın da azalmasına səbəb olur ki, bu da tənəzzülün digər bir səbəbi kimi qeyd oluna bilər. Deməli, manufakturaları qeyd etdik. Yaxşı, bu daxili və xarici böhrandan danışdıq. Səfəvi dövlətinin ağır dövrünü qeyd elədik. Yaxşı, bəs bu dövrdən çıxmaq üçün, bu vəziyyətdən çıxmaq üçün Səfəvi hökmdarları bir tədbir görmədi. Bəli, gördülər. Bu dövrdə hakimiyyətdə Sultan Hüseyn idi. Hüseynin hakimiyyət illəri 1699-1722-ci illərdir. Sultan Hüseyn siyahıyalma keçirir. 1699-1702-ci illərdə siyahıyalma keçirir. Siyahıyalmanın ümumiyyətcə biz əvvəlki dövrlərə də baxanda görürük ki, siyahıyalmada istər Əməvilərin dövrü olsun, istər Abbasilərin dövrü olsun, ondan əvvəlki Sasanilər dövrünə baxanda görürük ki, Ərəblər dövrünə də baxanda görürük ki, burada siyahıyalmada daim vergilər artırılıb, əhalinin sayı dəqiqləşdirilir, vergilər artırılır və bu da əhalinin vəziyyətini daha da ağırlaşdırır. 1699-1702-ci illərdə siyahıyalma keçirilir, vergilər daha da artırılır və həmçinin də Sultan Hüseynin əmri ilə deməli, burada Ərdəbil qeyd etmişik. Sultan Hüseyn Ərdəbildə olan ata-babalarının qəbrinin üzərindəki olan qiymətli əşyaları da kəsdirməyi, onlardan pul kəsdirməyi əmr eləyir. Lakin bu görülən tədbirlər də Səfəvilər dövlətinin düşdüyü bu ağır iqtisadi böhrandan çıxarmağa kömək etmədi. Bu böhranlardan, bu iqtisadi vəziyyətin ağırlığından danışdıq. Həm daxili siyasətin qeyd etdik, həm xarici, daha doğrusu səbəbləri qeyd etdik. Yaxşı, bu daxili, xarici böhranlar, səbəblər nəyə gətirib çıxarmalı idi? Təbii ki, üsyanlara gətirib çıxarmalı idi. İlk üsyan olur 1707-ci ildə Çar Balakən bölgəsində olur. Çar Balakən ümumiyyətcə həssas bir ərazidir Azərbaycanda.
1707-ci ildə deməli üsyan baş verir. Bu üsyanda deməli üsyançılar Şirvan bəylərbəyliğini öldürürlər, malikanəsini də qarət eləyirlər. Hansı üsyanda oldu? Deməli 1707-ci ildə Çar Balakən üsyanında. 1711-ci ildə deməli Çar Balakəndə yenidən üsyan baş verir və üsyan artıq yavaş-yavaş ətraf ərazilərə yayılmağa başlayır və Şirvana da yayılmağa başlayır. Şirvan üsyanına isə başçılıq eləyirdi Hacı Davud. Hacı Davud din amilindən öz məqsədləri üçün istifadə eləyirdi. Burada qeyd etmişik üsyanın rəhbərləri, deməli Hacı Davud və bir də Qazıqumluqlu Surxay xan və bir də Qaytaqlı Əhməd xan deməli başçılıq eləyirdi. Dediyimiz kimi Hacı Davud din amilindən istifadə eləyir və deməli üsyanı yatırmağa nail olurlar. Hacı Davud həbs olunur. Burada qeyd etmişik, Hacı Davud həbs olunur. Surxay xan isə Dağıstana qaçmağa məcbur olur. Lakin bunlar həbsdən qaçırlar. Hacı Davud həbsdən qaçır və yenidən birləşmə yazmışıq. Yenidən birləşirlər. Yəni Surxay xanla Hacı Davud yenidən birləşirlər və belə deyək də Hacı Davud yenidən o Surxay xanı öz tərəfinə çəkməyə nail olur və bu zaman Hacı Davud Rusiyaya müraciət eləyir. Lakin Rusiya Hacı Davudun bu istəyinə müsbət cavab vermir. Nəyə görə? Çünki Hacı Davud daxili idarəçilikdə müstəqillik istəmişdi. Rusiyanın da planlarına bu uyğun deyildi. Nəyə görə? Çünki Rusiyanın gələcək məqsədləri Azərbaycanın işğal etmək idi. Hacı Davudun da daxili idarəçilikdə müstəqillik tələb etməsi Rusiyanın bu siyasətinə cavab vermirdi. Ona görə də Rusiya bu müraciətə müsbət cavab vermir. Burada da qeyd etmişik Rusiyanın mənafeyinə zidd olması və rədd cavabı. Buna baxmayaraq üsyançılar, yəni Hacı Davudla Surxay xan Şirvanda deməli hücum eləyirlər. 1721-ci ildə Şamaxının tutulması və Şamaxının tutulması zamanı burada qeyd etmişik Rus tacirlərinin ziyan görməsi. Burada Rus tacirləri ziyan görür və bu da Rusiyanın işğal etmək üçün, Xəzəryanı əraziləri işğal etmək üçün bəhanəsinə səbəb olur. Və həmçinin deməli burada qeyd etmişik, işğal üçün bəhanə dedik, Pyotrun gələcəkdə bu ərazilərə hücum etmək üçün bir bəhanə olur və hücumları davam elətdirir Hacı Davudla Surxay xan. Uğursuz hücumlar qeyd etmişik burada. Uğursuz hücumlar hansı istiqamətinə olur? Bakı, Dərbənd, Gəncə. Bakı, Dərbənd istiqamətinə, yəni Bakı ilə Dərbəndə edilən yürüşlər uğursuz olur. Gəncəni mühasirəyə alırlar, amma Gəncəni tuta bilmirlər. Belə olan halda Osmanlıya müraciət eləyir deməli Hacı Davud. Nəyə görə Osmanlıya? Çünki bu ərazidə mənafeləri toqquşan ölkələr Rusiya, Osmanlı idi əsasən. İndi sonraki mərhələlərdə İngiltərənin də mövqeyi olacaq burada, Fransanın da mövqeyi zaten var idi və ona görə də Rusiya müraciəti uğursuzluqla olanda Osmanlıya müraciət eləyirlər və burada qeyd etmişik istəyinə çatdı. Osmanlı dövləti Hacı Davudun bu istəyinə müsbət yanaşır. Çünki Hacı Davud belə deyək də özü Osmanlı dövlətindən bir himayədarlıq da tələb etmişdi. Deyirdi ki, yəni sənin himayəni mən qəbul eləyirəm, sənin asıllığını qəbul eləyirəm, sən də məni müstəqil xan kimi təsdiq etdi. Yəni müstəqil deyəndə ki, Osmanlı dövlətinin himayəsində yarım müstəqil deyək də xan kimi olmağı da qəbul edirdi. Və Osmanlı dövləti buna müsbətlə yanaşır, ona xan titulu verir və Şirvanın hakimi kimi tanıyır. Bu mövzu ilə əlaqədar mənim izahım bu qədər. Uğurlar hər birinizə.